Ötən il noyabrın 16-sında təməli qoyulan zəfər yolu cəmi 2 ay ərzində genişləndirildi. Qısa müddət ərzində görülən işlər nəticəsində yol boyunca gediş-gəliş təmin olundu. Dövlət başçısının tapşırığına əsasən uzunluğu 101 kilometr təşkil edən zəfər yolu 2 hərəkət zolaqlı olmaqla 2-ci texniki dərəcəyə uyğun inşa edilir. Başlanğıcını Hacı Qabul, Mincivan, Zəngəzur dəhlizi magistral avtomobil yolundan götürərək Qarabağın tacı olan Şuşa şəhərinə qədər uzanır. Yol minalardan ve patlamamış hərbi sursatlardan təmizlənməsi ve asfalt beton örtüyünün döşənməsi için hazır vəziyyətə gətirilib. İşler artık tamamlanıb. Yolun 34-51 kilometrli hissəsində torpaq işleri, 42-44 kilometrli hissədə isə torpaq ve asfalt beton işleri başa çatdırılıb. Eyni zamanda 51-76 kilometrli hissədə qazma işleri tamamlanıb. Bəzi hissələrdə yol əsasının alt layının tikintisinə də başlanılıb. Paralel olarak asfaltlanma işleri icra olunur. Bunun için əraziyə lazımı sayda qüvvə cəlb edilib. Yeni inşa edilen yol boyunca layihaya uygun olarak suların ötürülmesini təmin etmək məqsədilə dairəvi boru ve düz bucaqlı su keçidleri, həmçinin zəruri olan yerlerde yeraltı keçidler ve 3 yeni avtomobil körpüsünün inşası da aparılır. Körpülərin uzunluqları 33, 99 ve 75 metr olmaqla yolun 0,6, 26 ve 57. kilometrli hissələrində layihələndirilib. Bununla da söz gedən avtomobil yolu ilə rahat gediş-gəliş təmin olunacaq. Artıq layihənin 52-ci kilometrliyində Böyük Tağlar ərazisində yeni körpünün inşa dayaqları quraşdırılıb. Tikintinin qısa müddət ərzində icra edilməsini təmin etmək məqsədi ilə ərazidə yeni düşərgə inşa edilib. Düşərgədə asfalt beton zavodu, maşın mexanizmlərinin saxlanması və xidməti üçün xüsusi ərazi, həmçinin işçilər üçün hər bir şəraiti olan ofis, yeməkxana və dincəlmək üçün yerlər qurulub. Bununla da bu ilin sentyabrına dək yolun tam olaraq 2 hərəkət zolağı enində asfaltlanaraq istifadəyə verilməsi planlaşdırılır. İşğaldan azad edilən Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazisindən keçməklə inşa edilən Zəfər yolu Füzuli və Şuşa şəhərləri də daxil olmaqla 20-dən artıq yaşayış məntəqəsini əhatə edəcək.